Azərbaycan Silahlı Qüvvələrinin Ermənistanın Baqanes Voskepar avtomobil yolunu atəşə tutması barədə erməni mətbuatının yaydığı məlumat növbəti uydurmadır. Dialog TV-nin xəbərinə görə bu barədə Azərbaycan Müdafiə Nazirliyi Ermənistan mətbuatının yazdığı xəbərlə bağlı trendin sorğusuna cavab olaraq bildirib. Bu erməni tərəfinin növbəti təxribat xarakterli yalanıdır. Qeyd edək ki, erməni mətbuatı bugün Azərbaycan Silahlı Qüvvələrinin Ermənistanın Baqanes Voskepar avtomobil yolunu güya atəşə tutması barədə məlumat yayılıb. Gülnar Ələmdar qızı, Dialog TV.